Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Əməkdar artist Nigar Şabanova koronavirusa yoluxub. Biri az xəbər verir ki, bu barədə özü sosial media hesabında foto paylaşaraq məlumat yayıb. O fotosuna COVID məndən də yan keçmədi. Dostlar, özünüzü qoruyun. Çox ağırdı, olduqca ağırdı, insanın nəfəsi dayanır, ağrılarına dözmək də bir ayrı çətindir sözlərini yazıb. Həmin fotonu təqdim edirik.